Siz meliorasiya və su təsərrüfatı Səmdər Cəmiyyətinin sədri vəzifəsinə təyin edilirsiniz. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Zaur Mikayılovu Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri vəzifəsinə təyin olunması ilə əlaqədar video formatda qəbul edib. APA xəbər verir ki, dövlət başçısı qəbulda çıxış edib. Prezident İlham Əliyev bildirib ki, meliorasiya və su təsərrüfatı prioritet sahələrdən biridir. Biz bundan sonra da kənd təsərrüfatı ilə məşğul olan vətəndaşlarımızı dəstəkləyəcəyik. Artan subsidiyalar bunu bir daha göstərir. Bizim niyyətimiz, siyasətimiz dəyişməz olaraq qalır. Ancaq bununla bərabər kənd təsərrüfatı ilə məşğul olan hər bir adam öz məsuliyyətində dərk etməlidir. Təhlil aparlarkən biz bir şeydə rast gəldik. Suyun ədalətsiz bölüşdürülməsi halları geniş vüsət alıb. Burada həm mərkəzi icra orqanları, yerli icra orqanları, bəzi sahibkarlar elə bil ki, sövdələşərək sudan vicdansızcasına istifadə edirdilər. Belə olan halda bəzi fermerlərə, bəzi kəndlərə su çatmırdı. Mən bu barədə göstəriş vermişdim. İndi təhlil aparılır, araşdırma aparılır. Buna da son qoyulmalıdır. Su xətlərinin üzərində çoxsaylı qanunsuz birləşmələr quraşdırılıb. Təhlil aparlarkən biz buna da rast gəldik. Belə çıxdı ki, heç kim buna məsuliyyət daşımır. Heç kim buna cavabdehlik daşımır. Buna son qoyulmalıdır. Mən göstəriş vermişdim ki, su xətləri üzrə həm vizual monitoring aparılmalıdır, yəni yerində, eyni zamanda müasir müşahidə sistemləri, kameralar quraşdırılmalıdır və bu qanunsuz birləşmələrə son qoyulmalıdır, deyə prezident bildirib. Və artıq bu özünü kənd təsərrüfatının istehsalının artmasını da göstərir, məhsuldarlığın artmasını da göstərir.